Salam, mən Səadət. Sizə kimya və biologiya fənnini tədris edəcəm. Bugün isə biologiya 7-ci sinif yeni dərslikdən bölmə 2 mövzu 1 olan orqanizmin təşkili səviyyələri tapşırığının izahlarına baxacağıq. Elə isə keçid edək tapşırıqlara. İstədim ki, fəaliyyət bölməsində nəzər salaq. Deməli, orqanizmin təşkili səviyyələri verilib. Şəkilləri diqqətlə nəzərdən keçirin. Onları 3 qrupa ayıraraq cədvəli tamamlayın. Cədvəldə göstərilən şəkillərin nömrəsinə əsasən qrupları adlandırın. İndi baxaq, burada bizə gördüyünüz kimi 2 verib. 2 nədir baxırıq? 2 ağciyərdir. Ağciyər nədir? Orqandır. Deməli, onun qrupunu yazırıq bura. Sual işarəsi yenə orqan. Sonra gəlir 5-ci. 5-ci nədir? Bunu bilirik. Qırmızı qan hüceyrəsi olan eritrosit. Nə dedim? Qırmızı qan hüceyrəsi. Yəni bu hüceyrədir. 5-ə yazıram hüceyrə. 5-in aid olduğu qrup hüceyrə qrupudur. Sonra 7-ni göstərib. 7-yə baxırıq. 7-də burada. 7-də toxumadır. Deməli, bunun daxil olduğu qrup isə toxuma qrupudur. Qeyd edək. Sonra qeyd elədik. 2, 5, 7-dən başqa yerdə hansı rəqəmlər qalıb, onu qruplara əsasən yerləşdiririk sxemə. Deməli, birinci nədir? Birinci qaraciyərdir. Qaraciyər nədir? Orqandır. Biri bura yazırıq. Sonra 3 nədir? Sinir hüceyrəsi. Hüceyrə olaraq bura 3 yazırıq. Sonra 4-ə baxırıq. 4 nədir? Beyindir. Beyin nədir? Orqandır. Orqanlar, yəni birinci, 2, 1, 4. Qrupa daxil edirik. Hüceyrə, indi 1, 2, burada 3-ü qeyd eləməmişəm. 1, 2, 3, 4, 5, 6-ya baxırıq. 6 nədir? Keçmişik, yumurta hüceyrədir. Yumurta hüceyrə nədir? Hüceyrə qrupuna aiddir. Ona görə hüceyrə qrupuna da 6-nı da qeyd edirik. Deməli, hələ ki orqan 2, 1, 4, hüceyrə 5, 3, 6, toxuma da deməli 7 var, 8 ilə 9 olacaq. Burada da gəlin sizə bir şey deyim. Baxın, bu sinir toxumasıdır bu. Bu isə sinir hüceyrəsidir. Oxşuyur, baxın, çıxıntıları falan oxşuyur. Yəni, bir məlumat olaraq dedim. Ən sadə səviyyədən ən yüksək səviyyəyə qədər necə yerləşdirmək olar? Hüceyrə, toxuma, orqan, orqanlar sistemi, orqanizm olaraq yerləşdirmək olar. Belə bir sxem nəyi göstərəcək? Hər şeyin hüceyrədən, yəni hüceyrə canlıların ən kiçik quruluş və funksional vahidi olduğunu sübut edəcək, bunu göstərəcək. Keçid edək digər tapşırıqlara. Düşün, müzakirə et, paylaş. Deyir, insan ürəyinin quruluşunda əzələ və sinir toxumalarına da rast gəlinir. Əzələ hüceyrələrindən başlayaraq orqanlar sisteminə dək təşkil səviyyələrini müəyyən edin və sadalayın. İndi gəlin bunu baxaq, yazaq. Ürəkdə əzələ və sinir toxumalarına rast gəlinir. Əzələ hüceyrələrindən başla deyir. Əzələ hüceyrəsi deyir. Ona görə yazaq. Birinci, əzələ hüceyrəsi. Hüceyrədən sonra əzələ toxuması. Sonra sıra gələcək ürək əzələsi. Sonra ürək. Və orqanlar sistemi dediyinə görə daha sonra qan damar sisteminə aid olduğu üçün qan damar sistemi yazırıq. Öyrəndiklərinizi tətbiq edin. İnsan qaçarkən bəzi orqanlar sistemləri birgə fəaliyyət göstərir. Müzakirə edində də verilib ki, sizcə bu hansı orqanlar sistemləridir? Mən də qeyd etmişəm. Sinir sistemi hərəkətləri idarə edir, əzələlərə siqnallar göndərir. Əzələ sistemi hərəkəti yerinə yetirir, qaçmaq üçün əzələlər aktivləşir. Sümük sistemi bədənin dayaq sistemidir, hərəkət zamanı sabitlik, forma verir. Tənəffüs sistemi oksigen alır, karbon qazını xaric edir. Bu sistemlər bir-birinə necə kömək edir? Gəlin onu da qeyd edim. 2. Bu sistemlər bir-birinə necə kömək edir? Onu qeyd etdim. Deməli, sinir sistemi əzələlərə siqnal göndərəcək, əzəllər yığılacaq, sümük sistemi hərəkəti dəstəkləyəcək. Qaçarkən oksigenə ehtiyac artır, tənəffüs sistemi daha sürətli işləyir, dolaşım sistemi də oksigeni əzələlərə çatdırır. 3-cü hissəyə keçək. Beyin tərəfindən idarə olunan birgə fəaliyyətlərə aid başqa nümunələr göstərə bilərsinizmi? Digər başqa birgə fəaliyyətlərin nümunələr əlbəttə ki, göstərə bilərik. Günlük həyatda olmayan, məsələn, velosiped sürmək, musiqi ifa etmək, rəqs etmək, idmanla məşğul olmaq, futbol, basketbol və s. hər hansı bir idman sahəsi ilə məşğul olmaq, digər başqa nümunələr ola bilər. Keçək digər tapşırığa. Öyrəndiklərinizi yoxlayın. Ən kiçikdən ən böyüyə doğru ardıcıllığı müəyyən edin.
Deməli, A variantında verilib ki, neyron. Neyron nədir? Neyron hüceyrədir. Deməli, birinci doğru gəlib hüceyrə. Ən kiçik hüceyrə. Sonra sinir toxuma. Adından görüldüyü kimi toxuma. Bu da doğrudur. Sonra onurğa beyni, yəni orqan gəlib. Bu da doğrudur. Hələ ki sinir sistemi gəlib. Orqanlar sistemi yəni. Bu da doğrudur. Sistemi və pişik, orqanizm. Sıraya baxırıq. Hüceyrə, toxuma, orqanlar sistemi, orqanizm. Bu doğrudur. İndi digər variantlarda olan səhvlərə baxırıq. Sinir toxuması verib toxuma birinci gəlib, sonra hüceyrə gəlib. Neyron hüceyrədə dediyimiz kimi. Bu səhvdir. Bunun yerləri dəyişik olmalı idi. Ona görə bu getdi. Sonra neyron gəlib, yəni hüceyrə. Sonra onurğa beyni gəlib, orqan. Burada da bir səhvlik var ki, arasında toxumada olmalı idi. Yoxdur deyə C variantı səhvdir. Doğru cavabımız A variantıdır. İkinci sualda da deyir ki, orqanlar sistemini təşkil edən hər bir orqan eyni funksiyaları yerinə yetirirmi? Fikrinizi əsaslandırın. Orqanlar sistemini təşkil edən hər bir orqan eyni funksiyaları yerinə yetirir. Məsələn, tənəffüs sistemindəki orqanlar bütün hamısı nəticədə oksigenin alınması, karbon qazının xaric edilməsində iştirak edir, tənəffüs prosesində iştirak edir. Fikrimizi də belə əsaslandıra bilərik. Bugünlük dərsimiz bura qədər. Gələn videolarda hansı dərslərin, test nümunələrinin, tapşırıqların izahını istəyirsinizsə, şərh bölməsində qeyd etməyiniz kifayətdir. Gələn dərslərdə görüşənədək sağ olun.